Salam, hər vaxtınız xeyir olsun. Dəyərli izləyicilərim, xoş gördük hər kəsi. Bugün sizləri Bravo Marketin arxasında yerləşən kiçik bir qaradokdan salamlayıram. 4 dənə ev var burada. İkisi satılıb, Allah xeyir versin sahiblərinə, düşərli uğurlu olsun. Gəl birini sənə göstərim, ikisi qalıb. Ya Allah. İki maşınlıq həyətdə parkovkası. Ev tam yenidir. Bütün sənədləri qaydasındadır. Bütün xəttləri çəkilib. Qaz xətti, su xətti, internet xətti. Burada 7 metr uzunluğunda, 3,50 enində, 1,60 dərinliyində hovuzu, hovuzun qarşısında geniş bir açıq söhbətgahı, manqalı, yanında suyu, qazı, tam yaşayışa yararlı bir evdir. Yay da, qışı da rahatlıqla bu evdə yaşaya bilərsiniz. İndi isə daxil olaq evə. Evimiz 155 kvadrat metrdir sahəsi. Sol tərəfdə 22 kvadratlıq bir geniş mətbəxi, mətbəxdən həyətə çıxışı, tavanın hündürlüyü 3,60-dır. Daxil olan kimi sağ tərəfdə geniş bir dolabı, 40 kvadratlıq geniş bir zalı var. Maşallah. Rəng tonları da gözəldir. Almağa dəyər bir evdir. Evdə 3 yataq otağı var. Hal-hazırda birinci yataq otağını görürsüz. 25 kvadratlıq bir yataq otağıdır və özünün sanitar qovşağı. Qapıların hündürlüyü 2,40-dır. Sağ tərəfdə evin ikinci yataq otağını görürsüz. 17 kvadratlıq bir yataq otağı və özünün dolabı var. Ev tam isti döşəməlidir. Bunu da qeyd eləmiş olum sizlərə. Və sonuncu yataq otağı 25 kvadratlıq bir yataq otağıdır bu da və evin ümumi sanitar qovşağı. Dəyərli izləyicim, bu evi sizlərə 255 min manata start qeyd edirik. Təbii ki, hər zaman dediyim kimi real alıcılarıma endirim olunacaq. Allah sizlər üçün bundan daha gözəl, daha yaxşı evlər nəsib eləsin. Allah olmayanlara nəsib eləsin. Özünüzdən müğayət olun. Hələlik görüşmək ümidi ilə.